Ya Allah, ya Allah, ya Allah, ya Allah. Tamaşaçılar baxır deyir, ay Elşən qardaş, bu nə gözəllikdir. Bəh, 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 bəh. Təbii ki, evimizi gözəlləşdirən evimizin ATV-sidir. Hələ ATV-mizin kanyokları vurulmayıbdır. Bizim dəyərli qardaşımız, Amil ustamız inşallah ki, bugün ya sabah gəlib ATV-mizi vuracaq. Hamınızın gün ortanız xeyir olsun, Allah'ın salamı olsun sizin hər birinizə. Gözəl qardaşlar, gözəl bacılar, biz gözəl xeyriyyə işlərimizi sevə-sevə bugün də həyata keçirməkdəyik. Hal-hazırda sağ ol, cəsarət. Biz, əziz dostlar, sizlərin dəstəyi ilə tikilən 26-cı evimizdəyik və oradan sizlərə gözəl video çəkilişimizi çəkirik. Hamınızdan xahişim bir dənədir. Hər biriniz öz zövqünüzü göstərin. Yaxşılığa, gözəlliyə qiymət verməyinizi göstərin. Bunun üçün bir dənə like, bir dənə də qəşəng bir yorum. O yorum ki, onu oxuduqca insan ilhama gəlir. Onu oxuduqca insan dilə gəlir. Onu oxuduqca insan var gücü ilə bu xalqa xidmət etmək istəyir. Deməli, əziz dostlar, qardaşlarımız, bugün Allah'ın izni ilə qismət olsa evimizin giriş qapısı da gətirilib qoyulacaq. Bunun üçün bu evimizə bu giriş qapısını alan Almaniyada yaşayan bizim çox dəyərli və qeyrətli bacımız var olsun. Allah onun övladların xoşbəxt eyləsin. Allah onun hər bir zaman üzünə qapıları açıq eyləsin. Hörmətli izləyicilər, bir şeyi mən etiraf edəcəm və bundan bizim qardaşlarımız qəti şəkildə inciməsinlər. Son illər elə Əfəndi Marifdən Emin qardaşımın evindən düz Cəsarətin evinə qədər son illər qardaşlar, bacılarımız artıq demək olar ki, sizi yardım etməkdə artıq bəlkə də adlayıblar. Nə gözəl bir xoşbəxtlik, nə gözəl bir rəqabət. Analarımızın, bacılarımızın artıq bu işlərdə çox böyük dəstəyini gördükcə biz sevindik. Düzdür, elə əvvəl bir gündən bu kanal yaranandan anaların dəstəyini biz həmişə görmüşük. Başda elə Eli bacımız olmaqla və digər onun kimi qeyrətli bacılarımız. Amma bu son illər, misal Tərtərli anamızın böyük dəstəyini görürük. Almaniyada yaşayan bizim gözəl bacımızın dəstəyini görürük. Elmira bacımızın, Aysu bacımızın, Xatirə bacımızın və s. Say o qədər uzundur ki, saymaqla qutarası deyil. Elə misal üçün Cəsarətin evində daha çox gözəl yardımlar edən Cəvahir anamızı misal gətirmək olar. Eşq olsun ay analar, eşq olsun, biz şadıq. Vallahi billahi həm də xoşbəxtdik ki, arxamızda Azərbaycanın qiriyyətli anaları da var. Arxamızda Azərbaycanın qiriyyətli oğlanları durduğu kimi analar da durur. Bəli, elə analardan, bacılardan biri bizim dostumuz, üzr istəyirəm, bizim kanalımızın çox dəyərli, qiymətli xeyriyyətçisi olan Almaniyada yaşayan bacımız Cəsarət qardaşın evinə yardımları ilə də bərabər evimizin giriş qapısını alıb hədiyyə etdi ki, evimizdə bir nişanəsi olsun. Var ol bacım, var ol anam. Allah sizləri qorusun. Allah sizlərə hər bir zaman ömür qismət eyləsin. Hörmətli izləyicilər, axşam da xüsusi təyinatlılar öz xüsusi əməliyyatlarını keçirdilər. Elə bu həyətdə Cəsarətin köhnə evində Allah bərəkət versin, 530 manat şəxsən Cəsarətin özü üçün yardım topladıq. Gəncəli Pərviz qardaşım başda olmaqla bütün yardım edənlərimizin, Ramiz qardaşımız başda olmaqla hər birinə sonsuz təşəkkürümü bildirirəm ki, bu işlərdə bizi köməksiz qoymursunuz. Evimizdə həqiqətən də çox gözəl, çox möhtəşəm işlər gedir. Demək olar ki, alışvarımız qutarmaq üzrədir. Dünən və sırağa gün, 2 gündür evimizlə bağlı video çəkilişimiz olmuyor. Amma burada işlər öz qaydasında olubdur. Salih Maliyyə ustamız gördüyünüz kimi razıqda pul çatırların hamısının yerini açıb və Məhəmməd ustamız artıq maliyyə ilə həmən yerləri doldurur.
Ustalarımız yorulmasın, əlləri qolları var olsun, əlləriniz dərd görməsin. Sağ olun. Biz də salamlayırıq böyük ailəmizə. Allah hər birini qorusun. Allah can sağlığı versin hər birinə. Allah Taala hər birinin qapısında bala toyu qismət. Amin inşallah. Bəli, əziz dostlar, Məhəmməd ustamız gördüyünüz kimi mətbəximizin mətbəx arası kafelini də vurubdu. Qapımızda sağ olsun bizim qızılbarmaq Elgün bərbərimiz. Allah Naibə ana gözü doyuncaq versin Elgünü sənə. Həqiqətən də fəal izləyici, diqqətli izləyici tamam başqa bir varlıqdır. Elə Elgün qardaşın diqqəti ilə elə bura qapı qoyulmamışdan canlı yayımda dərhal da bildirdi ki, qapının yerini səhv qoymuşsunuz. Yəni qapı sola açılmalıdır. Biz də dərhal bunu icraya götürdük. Yəni rozetkamızı görürsünüz dostlar. Soldaydı. Oradan götürdük, getdik bura ki, hamamın qapısı açılanda otağın qapısı ilə toqquşmasınlar. Bax, bu da diqqətli izləyicinin diqqəti sayəsində bir xeyir tərəfdir. Yəni, bu qapı sağa açılanda otağa girib çıxanla problem yaradır. Əziz dostlar, yəni toqquşma ola bilər. Məsələn, bu qapı açılır, deyək ki, otaqdan kimsə çıxır, işıq sönən bir vaxtı, başı o qapıya dəyə bilər. Yəni, boşuna bir yer tutur. Amma sola açılanda heç bir nəyəsə meşatçılığı yoxdur. Qapı açılır sola və gözəl də bir yerdə durur. Bax, bu normalda belədir. Burada yəni biz qeyri-adi nəsə böyük bir iş görməmişik. Sadəcə olaraq dəqiq və düzgün Elgün ustam bərbərin diqqəti nəticəsində bu baş veribdir. Bunun üçün Elgün ustamıza təşəkkürümüzü bildiririk. Hamamımızın fortuşkası da Qazi Emin qardaşın evindən fərqli olaraq burada yəni düzgün qoyulubdur. Yəni üzü yuxarıdan aşağı açılır. Bu da o deməkdir ki, əziz dostlar, qardaşlar, küləkdir, filandır, belə şeylər olanda heç bir problem yaratmır. Hamamımızın da sıvaq işi artıq qutarıbdır, montaj işi tamamilə başa çatıbdır. Evimizdə deməli qalıq bir dənə yeganə mətbəximizin alçıbanı. Mətbəximizin alçıbanını qurtaran kimi də keçirik evimizin çöl hissəsinin sıvağına. Qurban olum Rəbbimizə, Rəbbimiz bizə hər cür şans yaradır, hər cür fürsət verir. Havanın mülayim keçməsi, əsl çöl havası, çöldə işlənəcək havadır. Mən sizlərdən, qardaşlar, bacılar, hər birinizdən dönə-dönə xahişim odur ki, yardım əlinizi əsirgəməyin. Nəyə gücünü çatır, nəyə imkanını çatırsa, yardım əlinizi göstərin ki, biz də bu əlimizə götürdüyümüz bu gözəl xeyriyyə işimizi İnşallah ki, uğurla da başa çatdırağım. Bura qədər rekordlar kitabındayıq. Həqiqətən də adam, əziz dostlar, hələ də mən hesabı qutara bilmirəm, savadsızlığımdandır, yoxsa yox. Qardaşlar, sizə qurban. Oktyabrın 19'u başlamışıq. Oktyabrın 19'u. Noyabrın 19'u bir ay. Noyabr. Dekabrın 19'u 2 ay. Hələ 60 günümüz tamam değil. Bugün ayın 16'sıdır. Səhv danışmıramsa Arif əfəndi. Bugün ayın 16'sıdır. Hələ 3 gündən sonra 60 günü tamam olur. Bu 60 günündə təxminən 10 gününü işləməmişik müəyyən səbəblərdən. Yəni işləməməyimiz hər hansısa bir materialın yoxluğundan yox. Ustalarımız istirahətdə olubdur. Dünyamın ustamız dilin xeyir işi olubdur. Yəni ümumilikdə 10 gün iş getməyib. Amma nəticəyə baxın. Həqiqətən nəticəyə baxın və qiymət verin. Hörmətli izləyicilər, hər birinizin qiymət vermək haqqınız var. Və öz insafınıza, öz necə deyərlər, mərhəmətinizə borclayıram bu işi. Siz qiymət verəndə biz də o qiymətə baxıb xoş oldu. Doğru nədir onu deyil. Demirik ki, yalandan bizə qiymət verir. Doğru nədir onu? Bu komandamızın qiymətidir. Tək burada Elşənin, Arifin, Eminin yox, Məhəmmədin yox. Bu ümumi komanda ki var. Burada bu 60 gün müddətində bu qədər işin görülməyi bilirsiniz ki, maddi köməyin sayəsində baş tutubdur. Yəni bu kömək edən qardaşlarımız ki, bacılarımız ki var. Bax, ən böyük qiymət, ən böyük əhsən, ən böyük mükafat
o insanlara düşür. Biz de burada. Bilirsiniz ki, yani bizim ümumiyyətlə bu iş prinsipimizdir, iş qaydamızdır. Nəyin bahasına olursa olsun biz heç vaxtı materiala görə ustanı işindən saxlamamışıq. Bunu yaxşı yəqin ki, çox gözəl bilirsiniz ki, borc, xərc, hansı yolla olsun, əgər materialı nisiyə verərlərsə, nisiyə gətirərik. Yox, nisiyə verməzlərsə, nəqdi pul, hansısa bir xeyriyyətçi qardaşdan, bacıdan alıb, materialımızı gətiririk və işimizi qoymuruq ki, dayansın. Burada iki amil var. Bir amil ondan ötəridir ki, ilk öncədə iş nə qədər sürətli gedirsə, ümumi layihəmizin xeyrinədir. İnsanlar da baxır, həvəslə, maraqla yardım edir. İkinci amil ondan ibarətdir ki, ustalarımız işsiz qalır. Yəni ki, Məhəmməddir və yaxud başqa ustada hər gün hər kəs öz büdcəsini, aylıq xərclərini işlədiyi işlə hesablayır. Məsələn, Məhəmmədin deyək ki, və yaxud başqa ustanın krediti var. O kreditidir, işıq pulusudur, qaz puludur və yaxud başqa tələbatlarını hesablayır ki, mən 30 gün işləyib, hər gün 30 manat qazanıb, ayda 900 manat qazanmaqla bunu yola verə bilərəm. Bax, o səbəbdən biz də işimizə ciddi, məsuliyyətli yanaşırıq ki, ustalarımız da material yoxdur deyə işsiz qalmasınlar. Bax, görün nə gözəl bir dəqiq bir iş prinsipimiz var. Bir iş qaydamız, iş üslubumuz var. Bunun üçün arada sırada bir Elşən qardaşınıza da yadınıza düşsə bir əksən söz yazın ki, Elşən qardaş həqiqətən də qeyd etdiyin kimidir. Bu gözəl bir işdir. Deməli, burada da görsünüz, kondisioner üçün addelini xət çəkmişik. Baxın, əziz dostlar, kondisioner üçün addelini xət peçimizdə yeri asılır. Televizorimiz üçün də artıq hər şey burada yerindədir. Yerində olmayan heç nə yoxdur. İnşallah bizi Allah'ın izniyle bir neçə gündən sonra yenə bir güclü bir canlı yayım gözləyir. Güclü bir canlı yayım açıb evimizin Allah'ın izni ilə polunu, patoloğunu, daha doğrusu üzr istəyirəm, patoloğumuzu ümumi halda almalıyıq ki, bizim ən çətin işimiz, ən pullu işimiz qalıb bir dənə patoloğumuzda. Yəni təxminən 2000 manatın civarında, əziz dostlar, 2000 manata yaxın, bəlkə də biraz da artıq, biraz əski manat əlimizdə olmalıdır ki, evimizin ümumi polunu alıb, vəssalam. Ondan sonra yerdə qalan işlər hamısı xırdaq işlərdir. Yəni nə barədə xırdadır? Misal üçün qalır, belə deyərdik, hamamımızın kafe metlağıdır, o da 1000 manatdan aşağı 400-500 manat edir. Koridorumuz Allah'a şükür burada poldu, yəni kafel metlağa bir o qədər pulumuz getməyəcək. Amma qalacaq burada bir gözəllik. Bilmirəm, məni qınasanız da, qınamasanız da bunu edəcəm. Mən burada istəyirəm ki, Cəsarətin evində xüsusi bir gözəllik əldə edək. Bax, evimizin görürsünüz pilləkənin, yəni pilləkən hissəni qabançıq eləyəcəyik, əziz dostlar. Pilləkən hissəmizi qabançıq eləyəcəyik və bu da elə bir gözəllik verəcəkdir ki, baxdıqca özünüz ləzzət alacaqsınız. İndi inşallah Rahil ustamızla da danışacaq. Yəqin ki, qapımızı dünən canlıda yazmış ki, qapı hazırdır. Qapımız qoyulmağı daha da yaxşıdır, istilik olur səhərdə. Maliyər işimizdə, yəni vurulan bariyə, vurulan material, yəni Zamaska şpakılovkada tez bir zamanda quruyur. Nə qədər tez qurursa biz də bir o qədər işimizi tez başa çatdıracaq. İndi Amil ustaya da, Rahil ustaya da, indi çaya oturanda hər iki ustamıza zəh vuracam ki, Amil usta gəlib ATV-nin dediyim kimi novların, kanyokların vursun. Rahil usta ilə də maraqlanaq görək, qapımızı habaq gətirəcək. Ümumi işimiz əladır, hər şey gözəlin gözəlidir. Bax, Qobulu Samir qardaşa da bir təşəkkürümüzü mütləq çatdıraq. Diqqətli izləyicilərimizə həmişə təşəkkür edirik. Ona görə ki, baxırlar, bax, qumumuzu da burada ustalarla istəyirdik ki, 2 kon gətirək. Yəni, əlavə 100 manatlıqda qum. Amma gətirmədik. Samir qardaş bildirdi ki, 1 kon bəsdir. Hələ görsün, burada yarısı demək olar ki, artıqdır. Düzdür, artığın ziyanı yoxdur. Qumdur,
sıngıldır. Bunların heç vaxtı kənd yerində ziyanı yoxdur. Hamamla pilləkənə işlənir. Hə də yəni ümumiyyətcə, hamam heç şum kəsmirim. Hamamımız pilləkənmir. Cəsarət, Allah xeyir versin. Allah səni və ailəni qorusun. Allah sizə əksik eləməsin. Allah bu əmin-amanlığı sizlərə çox görməsin. Amin. Sizə əl tutub, sizi ayağa qaldıran, sizi bu gözəl... Əslində sən ayaqda qalan oğlansan, bunu belə deməzdim. Yəni deməzdim ki, cəsarət aciz oğlandır, cəsarət nəysə bacaran oğlan deyil. Sadəcə olaraq külfəti ağırdır. Hər birimiz bunu çox gözəl bilirik. Bugünkü günü ev tikmək nə qədər pula başa gəlir. Yəni cəsarətin indiki ailə durumu heç bir imkan verməzdi ki, cəsarət qısa müddət ərzində. Bəlkə də tikərdi. Demirəm ki, heç kim Moskva birdən-birə qurulmayıb. Hamı, hər kəs çətinliklə tikir. İllər. Amma bu qısa müddət ərzində, baxın, 60 günü tamam deyil, cəsarətin artıq həyatında bir gözəl ev uzalıb. Yəni bunu edən oğullarımız var olsun və cəsarətə həqiqətən də halaldır. Cəsarətə başqa şeyə görə demirəm. Ha, əziz dostlar, cəsarət demirəm, cəsarət qəhrəmanlıq göstərir, cəsarət hər hansısa bir fəallıq. Sağ olsun, həmişə çağırışa gələndir, həmişə hər kəsin dadına çatandır. Yəni dediksə cəsarət, gəl filan yerə lapatkasını əlinə alıb gəlir. Bir ömür boyda söhbət ondan getmir. Amma cəsarətə halaldır ona görə ki, halaldır ona görə birinci növbədə başın aşağı salıb balalarını saxlayır. Yəni çayxanasına, nə bilim, başqa bir klubuna gedən insan deyil. Səhər evindən çıxır bala üçün ruzi dalınca. Axşam evinə gəlir əlində balasına ruzi. Bu işinə görə ən böyük halallıq deyirəm ki, halaldır vallah. Kişilər var ki, atalar var ki, övladına biganədir. Elə bunu bax gəlin misal çəkən rəhmətli mərhumə Leyla xalanın oğluna, babəyə. Heç onun üçün maraqlı deyir, övlad ac qaldı, övlad harda qaldı, nə yedi, nə geydi. Var da, indi biz gördüyümüz o qədər belə hadisələr var ki, atalar biganədir, ata üçün nə ilə lazımdır, ana hardan gedir, kimlə tapır qəndi, çayı, çörəyi. Amma cəsarət mərd oğuldur, o sarı ki, ailəsinə bağlı, qapısına, bacasına, həyətinə. Bax, bu tərəfdən cəsarətin mən qiymətləndirirəm. Bu tərəfindən halal olsun. Elə Allah həmişə deyibdi, zəhmət çək insana, əziyyət çəkən insanları Allah sevər. Vallahi Allah onları həmişə zəhmətinə dəyər verər. Ailə üçün, ailə üçün. Allah xeyir versin, Allah çox-çox xeyir versin. Bugün bizim bax bu həyatımızda inşallah gözəl bir tortumuz kəsiləcəkdir. Kərəm əmmimiz, bizim çox dəyərli, qiymətli Kərəm əmmimiz, onun gözəl bir Kərim adlı nəvəsi dünyaya gəlib. 1 yaşıdır bugün. 1 yaşını, bagajım aç cəsarət, puntu dəndən bilməyəsən. Kərəm əmmimiz öz nəvəsini 1-ci yaşını məhz cəsarətin qapısında, cəsarətin həyətində tortunu kəsir. Gözəl də bir tortdur. Birbaşa gedib Yevlaxdan götürüb gəlmişik. Yevlax şəhərindən birbaşa gətirmişik. Allah, bunun qadasını alım. Allah, bunun başına dönüm. Ay Allah, bunu Kərəm babasına gözü doyuncaq ver. Ya Rəbbim, ya Rəsulallah. Anasına, atasına gözü doyuncaq ver. Ay Kərim, Allah səni qorusun. Cəsarət, ehtiyatla götür qağa. Ehtiyatla götür. Maşallah, maşallah. Əksəri, ey oğlanlardan olsun. Amin Allah, amin ya Rəsulallah. Amin ay cəsarət. Allah sana da nəbə qismət eləsin. Gözəllikdir, əziz dostlar. Düzdür, evimiz tikintisi gəldi, düşdü qış aylarına. Biz o yazın çiçəkləri, güllərin çiçəklərini, yaşıllığı sizlərə göstərə bilmədik. Gəldi cəsarətin evi qış ayına düşdü, yəni payız ayına düşdü. Yəni burada biz yayda tamam başqa bir gözəllik görürdük. Yer hər tərəf yaşır, bax bu gül çiçək, güllər hamısı gül çiçək açırdı. Amma nə fərqi var ki, biz bunu Allah qoysa bir neçə aydan sonra evimiz tam hazır olanda görəcəyik. Cəsarətin həyətində meyvə bağı salınacaq gözəl şəkildə Xatirə bacımızın maddi dəstəyi ilə.
Bax, biz əsl cənnəti bax, bir neçə aydan sonra görəcəyik. Evimizin rəngi ilə də bağlı, əziz dostlarımız, mən əvvəl fikirləşirdim ki, evimizin çöl hissəsini qırmızı rəng eləyək, amma axşam da canlıda tamaşaçılarımızdan çoxu yazdı ki, Eşən qardaşımız, qırmızı rəng damın rəngi ilə uyğun gəlməyəcək. Ona görə də yaşıl rəng, yəni yaşıl olmasın, başqa bir rəng olsun, gözəl bir rəng seçəcək ki, damın rəngindən uyğun gəlsin. Elə indidən xahiş edirəm, siz də öz fikirlərinizi yazın, rənglə bağlı. Evimizin çölünə hansı rəngi vursaq, evimizi daha gözəl göstərəcək. Hələ öz fikrini yazsın, fikirlərə baxacağım, rəyləri oxuyacağım. Kimin fikri, hansı rəng daha çox yazılacaqsa, o rəngi də inşallah alarıq. Elə eləyək ki, burada həqiqətən də dediyimiz gözəllik ki var, ha, cəsarətin cənnət bağı. O dediyimiz gözəlliyi biz burada əldə edək. İnşallah da edəcəyik, buna heç kəsin şübhəsi olmasın. İnşallah. Qəmər, sən də o yüzden keç. Ay maşallah, ay maşallah. Ağıllı otur. Bəli, əziz dostlar, qardaşlar, bugün bizim çox dəyərli, qiymətli xeyriyyətçi əmimiz, Yevlax rayon sakini olan Kərəm əmmimizin nəvəsi, Kərəm balamızın 1 yaşı tamam olur. Bugün bax, bu balalar da, bugün Kərəm balamızın bax, doğum gününə hazırlanmış belə bir gözəl tortu inşallah ki, ağız şirinliyindən dadacaqlar. Kərəm əmriyə Allahdan ilk öncə uzun ömür arz edirik. Kərəm əmi, nəvələrin sayı o qədər çox olsun ki, sayını belə itirəsən. Allah bu şirin nəvədən hər bir kəsə qismət eləsin. Qoy Kərəm balamız, babası Kərəm babasının davamçısı olsun. Elimizə, obamıza, xalqımıza, millətimizə həmişə faydalı, dayaq olan balalardan olsun. Allah gözəl ömür, gözəl talih yazsın Kərəm əmin. Bu nəvələrindən həmişə fəxr edəsən. Övladların sənin maşallah tərbiyəli övladlardır. Övladların bizim evimizdə olub, qonaq olubdur. Maşallah çox gözəl tərbiyə vermişsiniz, halal olsun. Siz dəyərli bir valideynsiniz, siz dəyərli bir şəxsiyyətsiniz. Sizin özünüzlə də Kərəm əmi, mən canlı olaraq söhbət eləmişik, qonağımız olmuşsunuz ata ocağımızda. Həqiqətən də hər bir kasıbın halına yanmağa çalışan insan olmuşsunuz. Həmişə çörəyinizi kasıblarla bölmüşsünüz. Bugün gözəl bir gündür, sizin üçün xoşbəxt bir gündür. Allah sizə belə bir gözəl, şirin nəvə bəxş edibdir. Həmişə onun bəhrin görəsiniz, həmişə onun adının, sanının uca yerlərdən, ali məktəblərdən, gözəl vəzifələrdən eşidəsiz səsini. Kərəm əmi, həyatda ən gözəl, xoş günləri, ən gözəl arzuları arzu edirəm sizin bu nəvənizə. Allah gözü doyunca versin inşallah. Buyur Nərgiz bacımız, sözü sizdən başlayırıq. Xoş gördüm hər birinizi. Böyük ailəmizdə salamlayıram. Kərəm əmində xüsusi salamlayıram. Ataların gözəl bir deyimi var. Dövlətdə dəvə, övladda nəvə. Allah göz doğrusu versin əmin nəvənizi sizə. Gün o gün olsun 1-ci sinifə, 11-ci sinifi, əskərliyi, toy, nişan, xüsusi günlərinin tortunu kəsdirəsiniz inşallah. Allah həyatını hər zaman belə şirin eləsin balamızın. Allah baş atan eləsin. Atasına, anasına layiqli övlad olsun. Sizin inşallah ki davamsınız olsun. Allah hər kəsə qismət eləsin. Qardaş, həmsinin də sənə nəvə qismət eləsin. Allah böyük ailəmizdə olan hər kəsə qismət eləsin. Amin Allah, amin. Bir yeri gəlmişəm, bugün bütün doğum günü olanların da doğum gününü təbrik edilir. Buyur Cəsarət. Gün o gün olsun, 50'liyin keçsin. Amin. Balalarıyla. Amin Allah. Allah canını sağ eləsin. Allah sayılanlardan eləsin. Allah canını sağ eləsin. Amin. Amin. Üstülərdən gəlsin səsi. Vəzifələrdən gəlsin səsi. Allah bütün nəvələri, nəticələri saxlasın. Amin. Mən də salamlayıram Kərəm əmmi. Allah onun nəvəsini gözü doyunca versin. Allah Taala onun hər birinə, ailəsinə can sağlığı versin. Xoşbəxt olsun.
Allah göz doyunca versin. O gün olsun ki, ali təhsillikdən səsləri gəlsin. Ali təhsilliyə gedən günün tortu kəsilsin. Allah Kərəm əmiyə də 100 yaşını qismət eləsin. Allah Taala hər birinə can sağlığı versin. Eşən qaqa. Amin. Amin. Buyur Nərgiz bacımız, tortumuzun şamını yandıraq. Bir gürültülü alqışlansın, bir gürültülü. Uşaqlar öpürüm, görüm kim keçirdəcək. Ay maşallah, ay maşallah. Gözəl, həqiqətən belə balaların gözündə, yüzündə bu gülüş yaratmaq, yaşatmaq özü böyük bir Allah xoşbəxt gözəllikdir. Amin Allah. Amin Xudavəndi Kərim Allah. Maşallah olsun, maşallah olsun. Gələcəyimiz. Allah bəd nəzərdən saxlasın. Vallah gələcəyimizdir, əziz dostlar. Bir neçə ildən sonra istəyik ki, Kərəm bala yardım edir. İnşallah. Allah ömür göz versin. doyusu versin. Allah ömür versin. Maşallah, maşallah. İnşallah Allah bizim layihəyə o qədər bərəkət versin. Sən kəs Nərgiz başı. O qədər layihəmizə bərəkət versin. O qədər uzun ömürlülük versin ki. İnşallah. 20 yaşının bax tortunu hər il 20 yaşının tortunu kəsək. Bax bu Kərəm balamızı. Birinci Nərgiz uşaqlardan başla. Allah sizi xoşbəxt eləsin. Amin. Tamir edirlərdəki biri sizlərdir. Akşam saat 1-ə qədər yatmadılar. Tamir edirlər, yatmadılar. Tamir edirlər. Biri yatmıştı. Yatırlar. Bu hafızdan biri yatmıştı. Allah ömür Oradakı versin. işler gelmişler, yorgun idi. Bütün balalarımıza, bütün bizi izləyən hər bir kəsə Xudavəndi Kərim Allah nəvə qismət eləsin. Amin Allah. Nəvəsi olanlara nəticə qismət eləsin. Qəmər, dur. Övladı olmayanlara övlad qismət eləsin. Bu yaxınlarda bizim Əli qardaşımızın da, Şəmkirli Əli qardaşımızın da bir qız övladı dünyaya gəldi. Allah Bu saxlasın. yaxınlarda Allahın izni ilə qurbanın kəsəcəyik. İnşallah. Allah Əli Allah qardaş qəbul etsin. əlinizdə, oğuzunuzda qoysun. Allah o balana xoşbəxtlik yazsın. O balanla həmişə fəxr edəsən, qürur duyasan. Bala ən gözəl nemətdir. Bala insanın həqiqətən ruhudur. Allah Taala hər bir kəsə o baladan pay versin. Amin. Heç bir ata-ana övlad həsrəti yaşamasın. Hamıya Allah övlad qismət eləsin. O cümlədən də baldan da şirin, övladdan da şirin deyilən nəvə var. O nəvəni də inşallah hamımıza qismət eləsin. Hər birimiz o Amin, nəvənin o gözəlliyini yaşayalım, görəyik inşallah. Belə, böyük aləm. Gün o gün olsun, inşallah gələn il dekabrın 10-unda bizim təzirdə Əli qardaşın qızının ad gününü keçirdək inşallah. İnşallah. Amin. Belə, əziz dostlar, video çəkilişimizi yekunlaşdırıram. Xudavəndi Kərim Allah hamınızı qorusun. Amin. Çox sağ olun, gözəl bir duyğulu andı. Həqiqətən də sevindirici haldır ki, bir xeyriyyətçi əmmimizin nəvəsinin doğum gününü bir kasıb evinin də, bir kasıb süfrəsi başında biz bunu dadırıq. Tortumuzu da Kərəm əmi özü şəxsən hazırlatmışdı. Biz gedib Yevlaqdan, Şirniyyət evindən gətirmişik. Sevə-sevə bunu getdik, həqiqətən həm də sevinirdik. Sevinirdik ona görə ki, Cəsarətin balaları bugün doyunca tortdan yiyəcək, ustalarımız da böyük də tortdur. Allah qorusun. Allah xoşbəxtlərin xoşbəxt eləsin inşallah. Var olun qardaşlarım, bacılarım. Rəbbim sizi həmişə qorusun inşallah. Amin. İnşallah. Amin.